hüquq müdafiəçisi. Seçki pozuntularına qarşı fəal mübariz Vidadi İskəndərli Prezidentin 26 dekabr tarixli sərəncamı ilə əfv edilib. Yerli və beynəlxalq insan haqları qurumları onu vicdan məhbusu kimi tanımışdılar. Vidadi İskəndərlinin adı Avropa Şurası Parlament Assambleyasının Azərbaycanda siyasi məhbuslar üzrə məruzətçisi Christopher Strasser'in siyasına daxil idi. Bugün Qaradağdakı 14 sali cəlisəmi müəssisəsindən azadlığa buraxılan Vidadi İskəndərli artıq doğmalarının yanındadır. Vidadi İskəndərli Cinayət Məcəlləsinin 159.3 vətəndaşı öz iradəsinə zidd səs verməyə məcbur etmə və ya onun səs verməsinə mane olma, 160.1 seçki komissiyalarının işinə müdaxilə etmə və ya təsir göstərmə və 132-ci döymə maddələri ilə təqsirli bilinərək Göyçay rayon məhkəməsinin 27 avqust 2011-ci il tarixli hökmü ilə 3 il müddətinə azadlıqdan məhrum edilmişdi. O, Azərbaycanda həbs olunan ilk hüquq müdafiəçidir. Vidadi İskəndərlinin həbsinin əsas səbəbi 2010-cu il parlament seçkiləri zamanı yol verilən saxtakarlıqlara qarşı çıxması ilə bağlıdır. Gürür hissi duyuram öz xalqımla, azadlıq uğrunda mübarizə aparan jurnalistlərlə. Əlbəttə sizlərin köməyi oldu. Böyük bir demokratik sevərlər insanların nəticəsində bu hakimiyyət duruş gətirmədi. Sözün əsl mənasında mən inanmırdım ki, məni azadlığa buraxacaqlar. Çünki cəza çəkmə müddətində, yəni girov olduğum müddətdə çoxlu danışıqlar aparmışdılar mənimlə və onlar hər güc, hər vasitə ilə məcbur etmək istəyirdilər ki, mən bu yoldan çəkinim, yəni azadlıq uğrunda mübarizədən, yəni rüşvət və korrupsiya haqqında mən heç bir dilimə gətirməyim. Lakin bu mümkün deyil. Mən sözün əsl mənasında deyirəm ki, mən elə günü bugün demək olar ki, fəaliyyətimə başlayacağım və öncə tam səmimi deyirəm sizə, yəni qarşıdan Dünya Azərbaycanlılarının həmrəylik günü gəlir. Mən istəyərdim bu həmrəylik günü doğrudan da həmrəylik günü olsun, amma demək ki, heç bir taqsir olmayıb, cinayəti olmayıb şəxsləri 640 gün, yəni 1 il 9 ay müddətinə belə Azərbaycanda yox, mən deyərdim ki, bəlkəm də planetdə ən ağır bir kolona, su olmayan, hava olmayan belə bir faktiki konslagirdə cəza verib, sonra güya sevindirməklə əf vərcəsi verib çölə bıraxıram. Nə bilim, amma buna baxmayaraq, əlbəttə balalarıma, ailəmə qovuşduğum üçün qürur hissi duyuram, sevinirəm və bütün azadlıq sevərləri təbrik edirəm. Fəaliyyətim indən belə daha da güclənəcək. Mən yenə də deyirəm, Vidadi İskəndərli bir hüquq müdafiəçisi ki, kim ola bilər sizsiz? Heç kim. Yəni, bizim azadlığa buraxılmağımızda sözsüz ki, sizin işlədiyiniz, belə deyə, o böyük bir, mənim hörmət etdiyim o təşkilatın, RATİ-nin, Turan İnformasiya Agentliyinin, İctimai Palatanın, partiya kimi, Azərbaycan Xalq Cəbhəsi Partiyası, Müsavat Partiyası, bilirsiniz ki, mən müstəqil insanım, mən heç bir partiyanın üzvü deyiləm. Onların çox güclü baskısı oldu, demokratik sevərlərin baskısı güclü oldu, xüsusən Avropa Şurasının. Hətta mən sizə belə bir söz deyim, yəni səhv etmirəmsə iyun ayında hələ mən həbsdə olunarkən Xalid bəy də bilir o məsələni, Amerikan Kongresi kimi bir dövlətin kongresində səhv etmirəmsə düzdür Xalid bəy, mənim azad olunmağım barədə kongresdə belə məsələ qaldırmışdılar. Belə də bir sözlə mənim azad olmağımda ən çox əlbəttə ki mən sözün düzün deyirəm, mən sizlərə sağ ol deyirəm. Minnətdarlığımı bildirirəm Vidadının dostlarına, dostları dönüb olub qardaş. Çox sağ olsunlar. Minnətdarım. Onlara gözəl arzular, gözəl uğurlar arzulayıram. Onları daima qəlblərində olan evlatlarında da, ailəsində də, hakimiyyətdə də nə arzuları varsa Allah onu həyata keçirsin. Mən namaz qılıb oruç tutan arvadam. Mən nə desəm bala, Allah sizə onu qəbul edəcək. Allah sizi sağ eləsin, çox sağ eləsin. Evlatlar uzun üstündə sizi Allah möhkəm, qüvvətli sağ-salamatçılıq eləsin. Həyəcanlı olduğum də qısa olaraq çox sevindim, da bilmədim haqarım. Təbii ki, bu hisslərin sözlə heç bir zaman bir özə vermək olmaz. Çünki çoxdan da gözləyirdik. Həm geç-tez səbirlədik, şükürlər olsun Allaha ki, bugünü nəsib oldu, bugünü gördük. Allah gözü yolda olan hamısının qapısını açıq eləsin ailələrinə, evlatlarına bağışlasın inşallah. Şükür Allaha, min şükür.
Mən sizə əmin edirəm ki, nə qədər də hakimiyyət kriminal olsa, demokratik proseslər qarşısında dayana bilməyəcək. Artıq nə dövr o dövrdür, artıq nə insanlar o insandır. Siz yaxın günlərdə, demək mətbuatda da, siz yaxın günlərdə mənim fəaliyyətimlə bağlı çox sensasyon xəbərlər, rüşvət və korrupsiya haqqında dəhşətli faktlar penitensiar xidmətində, ümumiyyətlə sistem, prokurorluq və məhkəmə orqanlarının necə, hansı bir vəziyyətdə olduğu haqda mən bütün mətbuatda sensasyon məlumatları verəcəm. Və təsadüfi deyil ki, mən hüquq müdafiəçisi kimi o konslagerdə də hüquq müdafiəçisi kimi fəaliyyətim məhdudlaşsa da faktik olaraq orada insanların hüquqlarını müdafiə edirəm. Fəaliyyətim budur ki, mən hüquq müdafiəçisi olaraq qalacağım və yəqin ki, ömrümün axırına qədər də mən hüquq müdafiəçisi kimi belə deyək, fəaliyyətim olacaq. Başqa heç bir mənim heç bir iddiam yoxdur. Baxmayaraq ki, mənə təşriflər də olundu ki, bəlkə bir dövlət strukturunda bir vəzifə zad mənlik deyil. Mən yəqin ki, bir insan kimi formalaşmışam hüquq müdafiəçilik sistemində.